çox soruşulan detoks suyunun hazırlanmasını göstərəcəm. Deməli, bizə lazımdır bir ədəd xiyar. Xiyarı dilimləyirik. Fərqi yoxdur necə? Xiyarımızı dilimlədikdən sonra belə bir qaba yığırıq. Daha sonra zəfərini götürüb çox da xırda olmayan hissələrə ayırırıq. Bir darçın çubuğu, zəncəfil balaca bir hissə ayırırıq. Bu qədəri bizə bəsdir. Bir də lazımdır limon. Limon bizdə böyük olduğuna görə tam yarısı kifayətdir. Bunları da qoyduqdan sonra üzərinə qaynar suyumuzu tökürük. Soyuyana qədər gözləyirik. Soyuyandan sonra gedib gəlib bu suyu bir gün ərzində içib bitirmək lazımdır. Detoks suyumuz beləcə hazırdır.